أركان الصلاة. Namazın rükünləri. أركان الصلاة 14. Namazın 14 rükünü var. الأول القيام مع القدرة لابد في الفريضة من القيام. Birinci rükünü gücü yetən insanın namazda ayaqsa durmasıdır, qiyamda durmasıdır. Çünki bu mütləqdir. Lakin إذا كان عاجز عن القيام بالكلية لا يستطيع أن يقوم يسقط عنه القيام. Amma insan aciz olarsa, ayaqsa durmağa gücü yetməzsə, o zaman onun boynuna bu rükün düşür. Amma nafile yasah an yusalli jalisan ve ya'khudh nisf ajr al-qa'im. Amma nafileyə gəldikdə isə, ya bu təbii ki, rükün olaraq fərzə aiddir. Amma nafileyə gəldikdə isə nafilədə insan oturaraq da qıla bilər, hətta üzürsüz yerə oturaraq da qıla bilər. Amma oturaraq qılarsa üzürsüz yerə ayaqda qıldığının savabının yarısını qazanır. Əl-thani təkbirətül ihram, yəni qavl Allahu əkbər. İkincisi ihram təkbiridir ki, hansı ki namaza başlayanda gətirdiyimiz təkbiridir ki, hansı ki Allahu əkbər deyərək namaza başlayırıq. İkinci rükün budur. Naam, əl-thalif qiraətül fatihə. Üçüncü rükün Fatihə surəsini oxumaqdır. Labud an yəqra əl-fatihə qiraə sahihə kamilə. Mütləq Fatihə surəsini kamil şəkildə, doğru qiraətlə, doğru şəkildə, təcvidlə tam oxumaq lazımdır. Fi kul rəka. Və bu da hər rükətdə fərzdir. Fi sirriyə və fil cəhriyə. Fərq eləməz istər, səssiz namazlarda olsun, istər səsli namazlarda olsun. Thumma rükuu. Sonra dördüncü rükuyə getməkdir. Ar-rafu min ar-rükuu. Beşinci rüküdən qalxmaq. Es-sucud alə əzâ səbə. Altıncısı, yeddi əza üzərinə səcdə etməkdir. Ar-rafu min es-sucud. 7-ci səcdədən qalxmaqdır. Əl-cəlsə beynə səcdətəyn. Sonra iki səcdə arasında oturmaqdır. Ət-tərtib beynə l-ərkən. Rükünlər arasında tərtibata fikir verməkdir. Ət-tumə'ninə fi kurrukun ləbud yətmə'in. Yəni, lə yənqura s-salə nəqrə, lə yusalli bi sürə, lə yəqul Allahu kibar, Allahu kibar, Allahu kibar. Nəm. Və bu rükünlərdə bədən əzalarının hamısının öz yerinə gəlməsidir. Yəni, tələsmədən qılmaqdır. Buna ərəbcə tumanina deyilir, yəni hər bir əzanın öz yerinə gəlməsi. Yəni tez tələsik qılarsa artıq bu rükün yerinə yetirilməmiş olar. Qiraətü't-təşəhhüdül-əxir. Axırıncı təşəhhüdün oxunmasıdır. Vəl-cülusülə. Bu təşəhhüdün oturmaqdır. Vəs-salə aləl-nəbi əleyhissalatu vəs-salam, əs-saləl İbrahimiyyə. Namazın sonunda Peyğəmbər sallallahu əleyhi və səlləm, Allahumma sallə, Allahumma bərik oxumaq. Vəs-təslimətən, vəllahu əlim. Və sonda da iki tərəfə salam verməkdir. Düzünü Allah bilir.